Noyabr ayının 17-sində saat 21:00-də Dövlət Sərhəd Xidmətinin Akademiyasının 2-ci kursunda təhsil alan kursant Nəbiyev Telman Elmanoğlu naməlum səbəbdən özünü asaraq intihar edib. Bu barədə Dövlət Sərhəd Xidmətindən məlumat verilib. Tələbənin intiharı ilə bağlı artıq cinayət işinə başlanıb. Baş Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, Dövlət Sərhəd Xidmət Akademiyasının kursanti, 2003-cü il təvəllüdlü Telman Nəbiyevin intihar etməsi faktına görə ki hərbi prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlamış və hazırda istintaq aparılır.